Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Leyla Abbasova təqdim edir. Sabahınız xeyir, etibarlı xəbərin ünvanı ASTV Xəbərdə. Xoş gördük, ən son məlumatlarla qarşınızdayıq. Biz Cənubi Qafqaz regionu üçün dinç, demokratik və firavan gələcəyin təşviqinə sadiq qalırıq. Sülhə nail olmaq üçün Azərbaycan və Ermənistana kömək etməyə hazırıq. Bu fikirləri Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Ned Price jurnalistlər üçün keçirdiyi brifingdə deyib. O qeyd edib ki, Amerika Birləşmiş Ştatları aprelin 6-sında Brüsseldə Ermənistan və Azərbaycan rəhbərləri arasında görüşü, o cümlədən sülh danışıqlarına hazırlığın müsbət dinamikası və sərhədlərin delimitasiyası üzrə iki tərəfli komissiyanın formalaşdırılmasını alqışlayıb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken Brüssel görüşündən bir gün əvvəl, aprelin 5-də iki liderlə danışıqlar zamanı vurğuladığı kimi, biz Ermənistan və Azərbaycan arasında gələcək sülh danışıqlarının təşviqinə davam edirik, deyə Price bildirib. Türkiyəli məktəblilər Prezident İlham Əliyevə məktub yazaraq Qarabağın işğaldan azad olunmasına çox sevindiklərini və nə vaxtsa ora səfər etməyə arzu etdiklərini bildiriblər. Məktuba dərhal reaksiya verilib. Bəs məktəbliləri dövlətimizin başçısına məktub yazmağa sövq edən nə olub? Bütün bu detallar növbəti reportajımızda. Türkiyə, Kastamonu şəhəri, Quzeykənd İbtidai Məktəbi, 4-cü sinif şagirdləri. Onlar deyirlər ki, dərsdə Amerikalı bir uşağın Atatürkə yazdığı məktubdan təsirlənərək dövlət başçılarından birinə məktub yazmaq istəyiblər. Sinif olaraq qərara gəliblər ki, məktubu məhz Prezident İlham Əliyevə yazsınlar. Qarşıdakı tətil günlərini bu məktəblilər xüsusi səbirsizlik və həyəcanla gözləyirlər. Çünki onlar Azərbaycana dəvət ediliblər və qarşıdakı günlərdə Bakını, hətta işğaldan azad edilməsinə çox sevindikləri Şuşanı ziyarət edə biləcəklər. Bu mektup öğrencilerimizin eseridir. Yani öğrencilerimiz tarafından kaleme alınmış. Zaten gönderdiğimiz mektubun orijinalinde de kurşun kalemle, öğrenci yazılarıyla ve öğrenci cümleleriyle ifade edilmiş bir mektuptur. Zannedersem karşı taraftan böyle bir teklifin gelmesi, geziye davet edilmemizin sebebi de bu. Tamamen samimi ve öz duyguların ifade edilmesi diye belirtebilirim. Mektubu bir İdeaki Türkçe dersinde yazdık ve gönderdik öğretmenimiz sayesinde. Ondan sonra birkaç ay sonra mektuba cevap geldi. Azerbaycan'ın tarihi yerlerini çok merak ediyorum. Savaş döneminde Azerbaycan'ın zaten kazanacağını biz zaten biliyorduk. Karabağ topraklarına ayrılacağınızı biliyorduk. Paytaxtımızla bir neçə gün ərzində yaxından tanış olan məktəblilər və onların müəllimləri, valideynləri Füzuliyə və Şuşaya səfər ediblər. Məktəblilərin Füzuli hava limanı ilə tanışdıqlarını isə elə öz təəssüratları ilə təqdim edirik. Sonra məktəblilər Şuşaya səfər etdilər. Şuşaya gələn məktəblilər Natavanın evi ilə tanış oldular. Onlara Xan qızı və onun evinin tarixi barədə məlumat verildi. Xan qızı Xurşudvan Natavanın evi dünyaca məşhur şairə. Bakı və Şuşa çox gözəl şehirlər, mimarisi ilə, denizi ilə.
Məktəblilər işğal dövründə ermənilər tərəfindən güllələnmiş və azad olunandan sonra yenidən öz vətənlərinə qaytarılmış, güllələnmiş heykəllərlə də tanış oldular. Biz sınıf arkadaşlarımla veya bilgisayardan, tabletten, telefondan veya araştırdık şişe ve gayet de çok beğendik. Buraya geldiğimizde de gerçekten çok güzeldi. Peki neleri gördün şu ana kadar? Nelere gittin? Şişe Kalesi'ni gördük. Sonra Padişah'ın kızının evini gördük. Türkiye'li şagirdler tarihi Yuxarı Gövhər Ağa Məscidinde de oldular. Şuşa ile ilgili çok güzel bilgiler öğrendim. Şuşa'da yetişen birçok musiki üstadı dehası olduğunu öğrendim. Hatta Milli Marş'ın bestecisinin ve söz yazarının da buradan olduğunu öğrendim. Sonra Bülbül'ün ev muzeyine geldiler. Ekspantlar var, onlarla sizi tanış edeceğim. Mektebliler dahi şairimiz Molla Pənah Vaqifin məqbərəsində de oldular. Burada yaşanmış tarixi faktlarla bağlı onlara məlumat verildi. Təbii ki, Şuşaya gəlib Cıdır düzündə olmamaq mümkün deyil. Elə balaca qəhrəmanlarımızın da Şuşada getdikləri növbəti ünvan Cıdır düzü oldu. Vüsal Qaraca, Niftullah Məmmədli, ASTV Xəbər. Türkiyəli məktəblilərin Şuşaya səfəri davam edir. Bu barədə ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sədaqət Süleyman çatdıracaq. Sədaqət, salam. Məktəblilər hansı məkanları gəziblər Şuşada? Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları Şuşadan, Xarı Bülbül Otelin qarşısından salamlayırıq və sizin də qeyd etdiyiniz kimi Türkiyənin Kastamonu şəhərinin Kuzeykənd məktəbinin 21 şagirdi hazırda Şuşadadır və onlar dünəndən etibarən Şuşadadılar. Dünənlərim artıq biz qısa da olsa sizə məlumatlar təqdim etməyə çalışdıq. Məhz həmin şagirdlər dünənki səfər çərçivəsində Şuşanın bir sıra tarixi, dini, mədəni abidələrinə baxış keçirdilər. Məhz olduqlarımız ərazilərlə bağlı uşaqlara, Türkiyəli uşaqlara ətraflı məlumatlar verildi. Eyni zamanda işğal müddətində məhz həmin abidələrə qarşı törədilən vəhşiliklərlə bağlı da ətraflı məlumatlar şagirdlərin diqqətinə çatdırıldı və səfərimiz bu gün də davam edir. Bu gün artıq səfər çərçivəsində haralarda olacağıq və eyni zamanda ümumilikdə məhz bu səfərin təşkil olunmasında əsas məqsəd nədən ibarətdir? Məhz bununla bağlı ətraflı məlumatı Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin rəhbəri Tural Əhmədovdan alacağıq. Tural müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Biz istəyərdik ki, bugün artıq uşaqlar hansı ərazilərdə olacaqlar, ondan bağlı məlumatları bizimlə bölüşəsiniz. İlk öncə təşəkkür edirik ki, bu səfərə önəmli diqqət ayırırsınız. Bildiyiniz kimi, dövlət başçısının xüsusi dəvəti ilə ölkəmizdə səfərdə olan Kastamonu şəhər Kuzeykənd məktəbinin 4-cü sinif şagirdləri məhz dövlət başçısına yazdıqları məktubdan irəli gələrək məhz bu səfər həyata keçirilir. Belə ki, ölkəmizdə olduqları müddətdə onlar həm Bakı şəhərində təşkil olunan tədbirlərə qatılmışlar, Məktub Heydərabadına müasir təhsil kompleksindəki şəraitlə tanış olmuşlar, paralel olaraq dərslərdə yerli şagirdlərlə birlikdə iştirak etmişlər. Eyni zamanda təbii ki, Heydərəliyev Mərkəzi Hərbi Qənimətlər Parkı da onlar üçün yaxşı bir yaddaş səhifəsi yaratdı. Şuşa səfərinin xüsusi bir önəmi var. Təbii ki, Şuşa səfəri onların yaddaşında düşünürəm ki, xüsusilə yer alacaq. Məhz işğaldan sonra bu əraziləri səfər etmək və həm Ermənistan ordusunun bir növ yaratdığı bu fəsadları öz gözləri ilə görmək, dövlətimizin eyni zamanda bu yerlərdə bərpa işlərini həyata keçirdiyini görmək onlar tərəfindən xüsusi sevinclə belə deyək, qarşılanmışdı ki, Azərbaycan hökuməti məhz bu yenidən qurma işlərini həyata keçirir. Bu günlərdə sözsüz ki, onlar daha təfərrüatlı məlumat əldə etmək üçün həm Şuşada, eyni zamanda Füzulidəki bərpa işləri ilə tanış olmaqdadılar və geri dönərkən onların Füzuli Beynəlxalq Hava Limanında ayrıca bir turu təşkil olunacaq və bununla da onlar eyni zamanda Şuşadan kənarda digər işğaldan azad olunmuş ərazilərdə də gedən işlərlə tanış olacaqlar. Çox sağ olun, Tural bəy, ətraflı məlumatları çatdırdınız, bölüşdünüz bizimlə. Və Tural bəyin də qeyd etdiyi kimi biz bir qədər sonra Füzuliyə yola düşəcəyik və oradakı hava limanı ilə bağlı da uşaqlara ətraflı məlumatlar təqdim ediləcək. Belə bizim çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Sədaqət, təşəkkür. Məktəblilər Şuşada olduqları üçün çox şanslıdırlar. Sizə xoş gəzintilər. Davam edirik.
Ölkəmizdə rəsmi səfərdə olan Albaniyanın baş naziri Edi Rama Azərbaycanlı həmkarı Əli Əsədovla görüşüb. Nazirlər Kabinetinin mətbuat xidmətindən verilən məlumata görə, görüşdə Azərbaycanla Albaniya arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə inkişafından məmnunluq ifadə edilib. İki ölkə arasında siyasi əlaqələrin möhkəmləndirilməsi, əməkdaşlığın iqtisadi, ticari, enerji, sərmayə qoyuluşu, turizm və digər sahələrdə genişləndirilməsi perspektivləri ilə bağlı məsələlər də geniş müzakirə olunub. Albaniyanın baş naziri Edi Rama Milli Məclisdə sədr sahibə Qafarova ilə də görüşüb, iki ölkənin münasibətlərinin inkişafında yüksək səviyyəli səfərlərin və görüşlərin əhəmiyyətindən danışan sahibə Qafarova, Azərbaycanla Albaniya arasında iqtisadi əlaqələrin genişləndirilməsinin, ticarət dövriyyəsinin artırılmasının vacibliyini qeyd edib. Görüşdə beynəlxalq parlament təşkilatları çərçivəsində səmərəli qarşılıqlı fəaliyyət, həmçinin dostluq qruplarının əməkdaşlığı yüksək qiymətləndirilib. Baş nazir Edi Rama Azərbaycanın öz ərazilərini işğaldan azad etməsinin Albaniyada müsbət dəyərləndirildiyini diqqətə çatdırıb. Milli Məclisin yaz sessiyasında bugün keçiriləcək növbəti plenar iclasın gündəliyinə 13 məsələ daxil edilib. Parlamentarilər 3-cü oxunuşda lisenziyalar və icazələr, dövlət rüsumu, dövlət əmlakının özəlləşdirilməsi, anti-insar fəaliyyəti, yeyinti məhsulları, dövlət sirri haqqında, qanunlarda və cinayət prosessual məcəllədə dəyişiklik edilməsi haqqında qanun layihələrini müzakirə edəcəklər. Hərbi qulluqçuların statusu, narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının dövriyyəsi haqqında qanunlar, cinayət və inzibati xətalar məcəllələrində dəyişiklik edilməsi haqqında qanun layihələri isə ikinci oxunuşda dinləniləcək. Birinci oxunuşda isə daşınmaz əmlakın dövlət reyestri haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsinə baxılacaq. Bugün görkəmli oftalmoloq alim, akademik Zərifə Əliyevanın xatirə günüdür. O yaddaşlarda gözəl alim, qayğıkeş insan, ləyaqətli ziyalı, sədaqətli ömür yoldaşı, gözəl ana kimi əbədiləşib. Görkəmli ictimai və dövlət xadimi xalqımızın böyük oğlu Əziz Əliyevin ailəsində dünyaya göz açıb. Atasının ömür yolu onun üçün əsil həyat məktəbi olub. Zərifə Əliyeva müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, bütün mənalı ömrünü vətəninin və xalqının tərəqqisinə həsr edən dahi şəxsiyyət, ümummilli lider Heydər Əliyevin vəfalı ömür gün yoldaşı, sədaqətli dostu və etibarlı silahdaşı, ona mənəvi dayaq, arxa olub. Akademik Zərifə Əliyevanın tədqiqatları, alim kimi qazandığı böyük uğurlar Azərbaycan tibb elminin tarixində xüsusi mərhələ təşkil edir. Görkəmli akademik gözün zədələnməsinin öyrənilməsi və profilaktikası sahəsində bir sıra orijinal kəşflərə görə SSRİ Tibb Elmləri Akademiyasının Akademik Averbax adına mükafatına layiq görülüb. O, keçmiş SSRİ-də bu mükafatı alan ilk qadın alim idi. Akademik Zərifə Əliyeva həm də görkəmli ictimai xadim idi. O, keçmiş SSRİ Sülhü Müdafiə Komitəsinin üzvü, Azərbaycan Sülhü Müdafiə Komitəsi sədrinin mavini, Ümumi İttifaq Bilik Cəmiyyəti İdarə Heyətinin, Ümumi İttifaq Oftalmoloqlar Elmi Cəmiyyəti Rəyasət Heyətinin üzvü olub. Əməkdar elm xadimi fəxri adına layiq görülüb. Ukraynada müharibənin 51-ci günüdür. Ötən gecə Kiyev və İvano-Frankovsk şəhərlərində güclü partlayışlarla bağlı xəbərlər yayılıb. Xarkov 34 dəfə artilleriya hücumuna məruz qalıb. Bu arada Ukrayna və Fransa prezidentləri arasında telefon danışığı olub. Ukrayna prezidenti Vladimir Zelenski ilə Fransalı həmkarı Emmanuel Macron bir sıra məsələlər, o cümlədən sülh danışıqları ilə bağlı müzakirələr aparıblar. Emmanuel Macron bildirib ki, telefon danışığının məqsədi Ukraynaya dəstək ifadə etmək olub. Fransa prezidenti müharibə başlayandan Ukrayna ordusuna 100 milyon avrodan çox hərbi texnika göndərildiyini qeyd edib. Bundan əlavə, Fransa Ukraynaya 24 yanğın söndürən maşın və 50 təcili yardım avtomobili göndərir. Bir sıra yerli kütləvi informasiya vasitələrində, paytaxt Kiyev və İvano-Frankovsk şəhərində güclü partlayışlarla bağlı xəbərlər yayılıb. İlkin məlumatlara görə partlayışlar əsasən paytaxtın cənub-qərbində qeydə alınıb. Kiyev vilayətinin bir hissəsində elektrik təchizatı kəsilib. Xarkov ötən gün 34 dəfə artilleriya hücumuna məruz qalıb. Bir nəfərin həlak olduğu, 8 mülki şəxsin yaralandığı bildirilir.
Vilayətdə ən mürəkkəb vəziyyət İzyum istiqamətində müşahidə olunur. Bu ərazidə döyüşlər davam edir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının yaydığı məlumata görə Rusiya qoşunları Yujna Burşk istiqamətində mövqeylərini gücləndirir. Ölkənin cənubu və cənub şərqində əsas diqqət Papasnaya və Rubejnaya şəhərlərinin ələ keçirilməsinə yönəldilib. Qeyd olunur ki, son sutkada Ukrayna Silahlı Qüvvələri Donetsk və Luqansk vilayətlərində 8 hücumu dəf edib. Rusiya qoşunlarına məxsus 4 tank, 6 zirehli döyüş maşını, 4 piyadaların döyüş maşını və 1 artilleriya sistemi sıradan çıxarılıb. Döyüşlər fonunda mülki şəxslərin təxliyəsi davam etdirilir. Ötən gün 2550 dinc sakin təhlükəli regionlardan çıxarılıb. Bu barədə Ukrayna Baş Nazirinin müavini İrina Virişuk məlumat verib. 2300 nəfər Zaporojiyaya gəlib, onlardan 290-ı Mariupol sakinləridir. Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər. Mənzil İnşaatı Dövlət Agentliyinin Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 442 mənzilin martın 30-unda güzəşlə satışı prosesi yerinə yetirilərkən kənardan müxtəlif şəxslər tərəfindən xüsusi kompüter proqram təminatından istifadə edilməklə mənzillərin seçiminə müdaxilə halları müşahidə olunub. Bu məsələnin araşdırılması üçün aidiyyatı üzrə Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət edilib. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə ilkin araşdırmalar aparılaraq faktla bağlı cinayət məcəlləsinin qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən kompüter sistemi və məlumatlarına təkrar qanunsuz müdaxilə maddələri ilə cinayət işi başlanılıb. Onlar Mənzil İnşaatı Dövlət Agentliyinin güzəşli mənzil informasiya sisteminə daxil olmaq, oradakı məlumatları dəyişmək hüququ olmadan maddi maraq zəminində şəxslərin güzəşli şərtlərlə mənzil əldə etmələrini təmin etmək məqsədi ilə xüsusi kompüter proqram təminatları hazırlayıb və ya uyğunlaşdırıblar. Martın 30-unda güzəşli mənzil informasiya sistemində kompüter məlumatlarını qəsdən təkrar dəyişdirib qanunsuz müdaxilə ediblər. Bu hərəkətlərlə onlar hüququ olan vətəndaşların ümumi və bərabər əsaslarla güzəşli mənzil əldə etmək imkanını məhdudlaşdırmaqla və dövlət orqanlarının normal fəaliyyətinə mani olmaqla əhəmiyyətli zərər vurublar. Həmin şəxslər təqsirləndirilən şəxs kimi cinayət məsuliyyətinə cəlb olunublar. Cinayət işi üzrə araşdırmalar davam edir. Davam edirik və sonda hava haqqında hidrometeoroloqların proqnozlarına görə bugün güclü külək əsəcək. 16-sında, yəni qeyd etdiyimiz istirahət günündə paytaxtda dəyişkən müddətdən yağmur hava şəraiti müşahidə olunacaq, lakin axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimal olunur. Artıq küləkli hava şəraiti yox, mülayim şimal şərq küləyi əsəcək, zəif külək olacaq və temperatur isə 15-18 dərəcə isti olacaq. Bölgələrdə də sabah günün birinci yarısı yağmur hava şəraiti gözlənilir, lakin 16-sı gündüzdən 17-si səhərədək. Əsasən şimal və qərb rayonlarında yağıntılı olacağı ehtimal olunur. Etibarlı xəbərin ünvanı ASTV xəbəri izlədiniz. Efirimizi isə həmkarlarım Xədicə Sənanqızı və Elnur Kərimovun təqdimatında gün başladı proqramı davam etdirir. Bizimlə qalın, hələlik.